di tanah asal sayur bonsu. Satu tikus warna warna. Kimchi seloy. Yang terakhir tu sahaja. Ozliga nasi tak polskie. Busy pojlen jarayan. Şuna motor işləb yatadı. Pro alıb, çəng oturub qalmaz ki üçün. Bunaya hazır dedi ki, kraska sepişədi. Birinci silo sepişkən, indi ikinci silo sepilədi. Daha yana məmləfə turqoz pojlədi. Pro alış üçün. Nəqiz əkəzli cidə qob. Mücaz cahı təyyar bugün geçi Məşin əfə turqusu qoyub tutamızı Mənə bəhəmə stiləcəyəm xud düşür.